Prezident İlham Əliyev Tacikistan Respublikası Ali Məclisi Milli Məclisinin sədri Rüstəm Əmoməlini qəbul edib. Ölkə rəhbəri sədrin səfərinin səmərəli keçəcəyinə və hər iki ölkə arasında dostluq münasibətlərinin daha da möhkəmlənməsi işinə xidmət edəcəyinə əminliyini ifadə edib. Azərbaycanın və Tacikistanın bir çox istiqamətlərdə sıx qarşılıqlı fəaliyyət həyata keçirdiyini vurğulayan prezident özünün Tacikistan prezidenti Əmoməli Rəhmonla təmaslarının və qarşılıqlı dəstəyin önəmini qeyd edib. İlhaməliyev ölkələr arasında parlamentlər arası əməkdaşlığın daha da uğurla inkişaf etdiyini bildirib. İqtisadi, nəqliyyat və investisiya qoyuluşu sahələrində yaxşı perspektivlərin mövcud olduğunu vurğulayıb. Xoş sözlərə görə minnətdarlığını bildirən sədər iç növbədə Tacikistan prezidentinin salamlarını və ən xoş arzularını İlham Əliyev çatdırıb: "Rüstəm Üməmalı parlamentlər arasında əməkdaşlıq haqqında sazişin, həmçinin Bakı və Düşənbənin qardaşlaşması barədə sənədin imzalanacağını qeyd edərək, bunları dostluq əlaqələrinin yaxşı göstəricisi kimi qiymətləndirib. Prezident İlham Əliyev Tacikistanın dövlət başçısının salamlarına görə minnətdarlığını bildirib. Onun da salamlarını Üməmalı Rəhmona çatdırmaq xahiş edib."